Yaxşı, sən məni görüm bu arvadı tanıyırsan? Yox, hardan? Hələ şəkilliyini görmüşəm. Bir şəkilə gətirib balaş divardan asıb içəri otaqdan. Bir yerdə işləyirik. Mən də dedim, gəl də biz də çəkdirək, asaq divardan. Razı olmadı. Mən şəkilim olsun, dedim çıxaram. Eşin çıxaram. Gedəriz, mən sən şəkli çəkdirərəm. Yox, gülüş, hara gedirəm? Ondan cazəsinə heç yana gedə bilmərəm. Ah, sən yazıqsan, Sevim, yazıq. Gülüşsən, ya axır vaxtlar mənə yaman yazıq deyirsən, nə üçün? Düz deyirəm də, doğrudan da yazıqsan. Hər şeyə balaşın yoxsulluq gözü ilə baxırsan. Allah onun kölgəsini başının üzərindən əski eləməsin. Onun kölgəsi bu qara çadradır. Nə qədər ki balaş sənin başının üstündə duracaq, sən yazıq olub gedəcəksən. Bəs yeyiniyim? Çıxart, zırtılma. Balaş heç razı olar mı? O sənin heç baş açıq gəzməyinə razı deyil. Mən ki gəzirəm. Daha sən dəliliyimə salmışsan. O həmişə deyir, Gülüş mənim bacım deyil, o danışığını bilmir. Mən onun arvadıyam, sözümdən çıxa bilmərəm. Ay yazıq, sən adamlara o qədər inanmışsan ki, sənin gözünü qara pərdə örtür. Bala, çox gəlsən, gəl çörək, necə vaxtdır yoxsan? Sevil, mənə çörək lazım deyil. Mənə sən də lazım deyil. Bugündən bəri evin xanımı Dilbərdir. Get. Necə? Sən məni necə oğlumdan ayrı bilərsən? Sənə dedim get, gözüm görməsin səni. Balaşıq Dilbəri gətirib Sevili evdən qovmasından bir il keçir. Balaşın var-dövləti əlindən çıxır. Cansınıcı həyat onu təngə gətirir. Geçmiş həyatını arzulayan Balaş, bacısı Gülüşü yanına çağırtdırır. Taxta, taxta. Ay qızarda qaldın. Bugün benim Get Gülüşü bura çağır. Deyəsən var Gülüşün düşür. başda benim. Siz məni çağırmışdınız mı? Gülüşcan, bacıcan. Bir ildir səni görməmişəm. Məndən niyə uzaq gəlirsən? Çünki Balaş, biz artıq yabancılarıq. Gülüşcan, mən böyük bir ağırlıq içindəyəm. Hər günü bir cəhənnəm əzabıdır. Mən sənə şikayət etmək istəyirəm. Yaxşı, Balaş, mən bura gələndə qapının ağzında bir arvad yıxılmışdı. Sən onu get gətir bura. Kişilər də onun başına yığışmışdı. Taxta, taxta. Sən də get Balaşla. Kimdi Balaş? Bilmirəm, bir qadındır. Kimdi görəsən? Odur, odur. Sevildir, sevil. 6 illik yoxsul ömrümün əmək